Salam mənim dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Bu gün sizə badam buranın hazırlanma qaydasını göstərəcəm. Buramız üçün lazım olan ərzaqlar: 1 kiloğuna, 150 qram xama, 150 qram ərimiş yağ, 2 yumurta, getdiyigə qədər süd, 1 qaşıq maya, 1 qaşıq şəkər tozu, 1 paçka vanil və duz bu su isə mayanı həll etmək üçündür. Yəni aparı hazırlamaq üçündür. Əvvəlcə mayanı həll edirsiniz. Maya özünə gəlir. Baxın, bu formada maya həm suda həll edəndən sonra isti bir yerə qoyuruq, maya gəlir. Artıq mayamız gəldi. Ondan sonra unumuza duzu, vanili, şəkər tozunu əlavə edirik. Karıştırırsınız sizlere. Kuru halde olmaz ki Karıştırdıktan sonra bir de bir çıkıp Çukur açtıktan sonra gelmiş mayamızı. Yumurtamız. qaramanı. Qeyd etdim ki, bu ökmet ələnməlidir. Və yağımızı əlavə edirik. nə ərzaqları əlavə etdikdən sonra yavaş-yavaş xəmirimizi eləməyə başlayırıq. Nə çox yumuşaq xəmir alınacaq, nə də çox bəkç olacaq. Çünki badam bura badam bura formasını verməyə öyrətür. Biraz xəmirimiz bəkç olmandır. Getdiyigə qədər süddən istifadə edəcəyik. xəmirimiz yoğruldu, hazırdır. Baxın, gördüyünüz kimi nə çox yumşaq, nə çox təşxənmirdi. Çox gördüz ki, çox soyuqdur. Əlinizdə yumşaqlıq istəyirsiniz, az da olsa e, un əlavə edib e, xəmir xəmiri yoğura bilərsiniz. Heç bir problem olmayacaq. E, bundan sonra xəmir hazır olduqdan sonra, yoğrulduqdan sonra qoyursunuz. 1 saat dinlənir. Baxın, belə bir salafonla üzərini bağlayırsınız qoysunuz dinlənməyə. Bu ştatdan sonra götürüb kündələrinizi hazır edəcəksiniz. Artıq xəmirimiz hazırdır. Hazır olduqdan sonra altı kündəyə bölürsüz. Altı hissiyə böldükdən sonra belə baxın bu formada kündələr hazırlayırsınız. Qoysdu beş dəqiqə, 10 dəqiqə yenidən dinlənir. E, dinləndikdən sonra kiçik ölçülü, baxın hardasa bu bu ölçülərdə əlinizdə artıq tanıdığan biləcəksiniz ölçülərdə kündələri e, yayırsınız. İndi mən göstərəcəm onu sizə ə yenə də qoyuruq dinləməyə. O həmin vaxtı yaxşı açılır xəmir. Yuxalarımız yaxşı açılacaq, sizə daha rahat olacaq. Ev öz məhsulunu görədim. Baxın bu formadan təxmini ölçümü sizə dedim. və altı pəndən altısını da bu formada yayırsınız. Başqa bir saxanın üzərinə indi göstərəcəm sizə. Qoyursunuz dinlənir, sonra yuxalara xənaları yaymağa başlayırıq. Baxın, çündələrimiz artıq hazırdır. Altı pəndən altısını da bu formada eləyirsiz. Bundan sonra isə başlayırıq. Yuxalarımıza yaymağa. Xanı yaymağa da göstərdim sizə. çündələrimizi belə elləsək özünüz də görəcəksiniz ki, silin nə qədər rahat olacaq. Açılıq, çox rahat formalaşır. Çünki çox yumşaq xəmirdir. Adam buraxır xəmiri hamı bilir ki, e, forma verir, verilir deyə biraz bəhk olmalıdır. Çox undan istifadə etməyin. Xəmir ağırlaşmasın. 50 farsadı. Mən yuxarıları da belə yayıram, altı hissənin altında yayıb bir sürən üzərinə sərirəm. Sonra yavaş-yavaş yağlamağa başlayıram. Mənə elə daha rahat olur, çünki yaxşı açılır, nəziy olur qapı. İndi onu da göstərəcəm sizə. Bu qutu hazır oldu. aydığdan sonra baxın duru yağla belə bir taxtanın üzərinə, dinəyin üzərinə eləyəcəksiz sizə. Duru yağla yağlayırsınız. Duru yağ eləyəndə yapışmır. Yağladıqdan sonra baxın nəzər elə belə olmalıdır. Duru yağ vurduqdan sonra atırsınız üzərinə yavaş-yavaş qatmağa başlayırsınız bu qoymada. Çalışın, ortası dağılmasın. Baxın, bu hissədən eləncə nəzər üçün Bu formada, dördbucaq formada kəsirsiz, çək, çəkibsiniz. Belə düşüb beynə yağlamısınız. Qadan bura çox yağlamır, yəni qoha kimi yağlanmır. Baxın, artık gördüğünüz gibi yağlandı. Ondan sonra yeniden Çünki üstünə qədəs istəsaz açıla biləcək. Çünki mən yuxuları yaymışam. Yuxuların altısında yaydıqdan sonra yerdə süfrənin üzərində gözət etmişəm. Onda rahat açılır. Məsləhət görürəm, yəni siz də elə edə bilərsiniz. Siz üstünə asan deyəcəksiniz, həm də qatları necə olacaq. Çalışın ortadan yox, qıraqları açın. və də çəkiləndən sonra dörd üç kimi baxın dörd bucaq formada edirsiniz. Elə daha rahat olacaq, həm də ki e, itkiyə çəkməyəcək. Yumru formada əlsə itkiyə gedəcək. Burada yenə yağlayırsınız. Taşın yanı çox etin. Badam buranın yağı az olur ki, badam buru forması rahat gəlirsə pandiri biraz başqa olur, yumşaq olmur. Yağında az eləyirsiz. Bunu unutmayaq ki, əzələsin də çəkilir. Qıraqların əsas yağını qıraqlarını yaxşı yağlayırsınız, yaxşı dağıtırsınız, nazik olsun, həm də itkiyə çıxmasın. janayəti nəzir çalışır nəzirin. Qatların yaxşı olsun. Baxın, fon orta səlamı, rusçası ki çox nəzirlidir. Qırağından dartmağa başlayırsınız. Görürsünüz ki, mə ağanın Zəyxuxanın astıqdan sonra yağlamamış. Baxın, bununla bu formada. Mənziyi düşsün deyə qıraqları bu formada edirsiniz. Bütün qıraqlarını edirsiniz, hamısı hər yerini. Mənziyi düşür, beləsi də e, itki olmur. neyə ayırdıqdan sonra bu formada yağlayırsınız. Bu formasında kəsib içini doldurursunuz. Yoğunu yağlayıb bitirəndən sonra gözləyirsiniz, bir 5 dəqiqə hardasa gözləyirsiniz. Yəni yağ dolana kimi gözləyirsiniz. Gözləyirsiniz yoğunun ona kimi. Sonra yağ dolandan sonra rulon formasında eləyib kəsəcəyik. Gördüyünüz kimi donu, yağımız donur. Yağ donduqdan sonra dörd tərəfinin qıraqlarını da çıxardırsınız. Formada. Dustan da inmişsiniz. bütün qoraqları kartofdan sonra bu formada baxın bu formadan bu formadan da kökürsəsə bu formada, dar-tar artırın. Mən sizə indi asan formatını göstərdim, amma bunu lent formasında da. Baxın, məsələn, bu formada da, lent formasında da kəsə bilərsiniz. Bu daha rahat olacaq xanımlar. Dar-tar artar, xəmirə çəkin. Qatlarımız da gözəl olsun. Baxın, bu formada runun kimi bütükdən sonra bu formada kəsilir. Mən özüm baxın, elə bir tərəzi ilə ölçürəm. 63, 60 qramdan eləyirəm. Sərazən də hər evdə Eldər xanımın xanımlarımızın hər evində bu tərzdən olmadığı üçün mən sizə təxmini belə bir gözəcəcəm. Şuraya düşüb belə qoysa, hamısı eyni ölçüdə kəsiləcək sizə göstərək çalışım biz çağım zeytunlu ki, qatları görsənsin. Gün Baxın, gündəlik filmə pomodora qatmanı gəlir. Hamısını bu formada kəsdikdən sonra yığırsız belə bir misdə, üzərinə qalafan sərib qurumasın deyə qalafan sərib soyudunca 20 dəqiqə hardağa gözlədirsiz ki, biraz yağı dolsun və forma vermək asan olsun. Artıq e, soyuducudan götürdük 20 dəqiqədir. Baxın bu formadan görürsüz necə də şişdi. Demək olar ki yağı donub. Bu bu forması burası saxlayırsınız aşağıda. Bu formadan içəri açsınız. Baxın. içinemizi içine koyuyoruz. Taban görünüşünü verirseniz fırında uzatırsınız. slot alanda daha yaxşı, rahat görünüş verə biləcəksiniz. İçliyinin bir qaşıq, bir qaşıq verə bilərəm. Buraya əlavə edirsiniz. Bu qovuna da əl ilə uzadırsınız. Bu arada onu da qeyd edeyim ki, mən əvvəlində içliyində demədim. Yadıma salıb 1 qaşıq hil atmaq lazımdır. İndi isə 500 qram toz qozlətləsinə 400 qram şəkər tozu, bir başı hel. Bu formada gəlir. Belə də görünüş verdikdən sonra listimizə qoyuruq. də yerləşdirdim sonra e, sobanı 150 dərəcəyə şəkli qızdırıb qoyuruq bişməyə. Qətiyan qızarmasını icazə verməyə, qoymayanda qızarsın. Yəni e, inşallah bişir, mən sizə göstərəcəm bişir. Gördüyünüz kimi artıq batam buralarımız bişir. Baş qurtu çox gözəl şiblər. İndi də qatları Şəkli sizə göstərən eş. 150 dərəcədə bişiririk. Qızartmadan bişiririk. Artıq badam badam buralarımız hazırdır. Baxın, çox gözəl qat-qat badam buralarımız alındı. 150 dərəcə temperaturda çox çox gözəl qat-qat badam buralarımız al alındı. 150 dərəcə temperaturda bişirirsiniz, qızartmaya qoymursunuz. Yenə də zövqdan aslıdır. İstəsəniz qızarda da bilərsiniz biraz. Əgər reseptimizi badam buralarımızı bəyəndinsə Ve orada beğendim düğmesini basıp abone olmayı unutmayın. Teşekkürler.